Paytaxt Bakı bəlkə də öz tarixinin ikinci ən səssiz sabahını yaşayır. Dünənə qədər insanlarla, nəqliyyat vasitələri ilə sözün əsl mənasında qaynayan şəhərdə ikinci gündür ki, sükut hökm sürür. Şəhərin yollarında barmaqla sayılacaq qədər avtonəqliyyat vasitələri görmək mümkündür ki, onlar da çölə çıxma icazəsi olan istisna idarə və müəssisələrin avtomobilləri avtobuslardır. Şəhərin mərkəzi küçə və prospektləri ilə yanaşı çəkiliş apardığımız qəsəbə və yaşayış masivlərindəki yollarda da vəziyyət kadrlardan göründüyü kimidir. Məhəllə daxili yollarda isə qaydaları pozan rastımıza çıxmadı. Təsəvvür edin, küçəyə çıxsan belə getməyə bir yer yoxdur. Bütün obyektlərin, müəssisələrin fəaliyyəti tamamilə dayandırılıb. Lakin buna baxmayaraq, qaydaları tanımamazlıqdan gəlib öz nəqliyyat vasitələri ilə və piyada şəkildə küçəyə çıxanlar var. Dünəndən bəri mindən artıq belə şəxs Daxili İşlər Nazirliyinin naryatları və yol polisləri tərəfindən aşkarlanaraq cərimə ediliblər. Operativ qərargahın qərarı qüvvəyə mindiyi andan yol polisləri küçələrdə nəzarəti artırıb. Şəhərin elə bir nöqtəsi yoxdur ki, müvəqqəti polis postları ilə qarşılaşmayasan. Avtomobillərin istər sürücü və sərnişinləri, istərsə də avtomobilin xidməti olması ciddi şəkildə yoxlanılır. Sabahdan isə ölkənin 4 şəhər və 1 rayonunda həyat yenidən axarına qaydacaq. Binaların balkonlarından şəhərə həsrətlə baxan sakinlər nəhayət 2 gün sonra sərbəst yeni iş həftəsinə başlayacaqlar. Yılmar Məmmədli, Firdovsi Mərdanov, Baku TV. Buyurun, çox sağ olun. Yaxşı yol.